Salam güzel YouTube izleyiciləri. Mən Maksud Mahmudov, həmşəkkürün sizin qarşınızdayım. Mənim qabağımı bugün internet portal saytlarında belə bir məqalə çıxdı ki, Leyla Əliyevin təşəbbüsü ilə Azərbaycanda yəsizlər üçün yer ayrılıb, onların aylıq, hər bir itə aylıq düşən yeməyi, baxmağı hər bir 320 manatdır. İt də canlıdır, bu da Allah Taala tərəfindən yaradılıb. Yaxşı bir təşəbbüsdür. Amma belə bir sual var da, Azərbaycanda koronavirusa görə 3 ay mı işləməyənləri 190 manat verdilər. Bildiyin. Qarabağ döyüşlərində şəhid olanlara, ailələrinə, mən keçən verişlərində demişdim, 300 manat. Birinci qrup yaralıya 250, ikinci qrup yaralıya 230, üçüncü qrup yaralıya 210 pul verildi. Mən bunu niyə belə dedim? Yəqin ki, başa düşənlər başa düşürdü ki, mən nə demək istədim. Belə çıxır ki, Azərbaycanda itə dəyər çox verilir, nəinki insana. Bu belə harda görükür. Yenə gəlir mənbə çıxır. Deyəcəklər, Maksud şəxsi qərəzli eləyir, qətiyyən yox. Bu nənəsi erməni Sosial Müdafiə Fondunun böyüyü Sahil Babayeva. Sahil Babayeva, bu qərarı sən vermirsən. Sən heç kimsən. Sənə də göstəriş verirlər. Ya Milli Məclisdənmi, ya Prezidentin qərarı sən verirsən. Bu qərarı oxuyanda, mavi ekran qabağında, cəmaata xəbərlər verişində deyəndə, nə fikirləşirsən? Bir qeyrətin namusun səni boğur. Qeyrətin namusun səni boğur ki, 320 adi bir itə pul verilir. Amma Qarabağ torpağı uğrunda şəhid olan ailənin balalarına evdə adam sayı hesab olunma sayılmır 300 manat. Bu harda görükür? Yenə deyərlər ki, Maksud Mahmudov təxribat aparır. Bu təxribat da öyle, mən dediyim, sırf həqiqətdir. Bu hansı dövlətdə belə şey? Bizim belə şey var. Bizim dövlətdə elə kasıblar var ki, 100 manata möhtacdırlar Azərbaycan dövlətində. Bu yaxınlarda Şəkidə bir şəhid qardaşı 7-sini verə bilmirdi, pul axtara bilmirdi. Ay Sahil Babayev kimi oğraş məmurlar, deputatlar, cəmaat 7-sini verə bilmirdi. Siz 320 itin, adi itin, 4 ayaqlı itin bir aylıq rəsxoduna 320 pul verirsiniz. Bizim millət haçan düzələcək? Ay şərəfsizlər, ay beqeyrətlər, haçan düzələcək? Qarabağ döyüşlərində, ikinci Qarabağ döyüşlərində hamı sevindi ki, hamı birləşib, hamı möhkəm olub. Bu da mənə 44 gün çəkdi, bu möhkəm birləşmək, möhkəm hamı deyirdi, prezidentin əhatəsində birləşmək lazımdır. Hanı? Gedin Şəkiyə baxın. İki qardaş, şəhid qardaşının adi bir vagonda qaldılar. 7-sini verə bilmədilər. Belə birləşəcək. Yoxsa itləri 320 manatlıq ayda yeməyə verməklə birləşəcək. Ölüm olsun sizə, ay məmurlar. Qeyrətiniz namussuz olsun, ay deputatlar. İlham Əliyev. Bundan da xəbərin yoxdur, hə? Bundan da xəbərin yoxdur. Türkiyədə, müsəlman dövlətlərində şəhidə necə qayğı göstərirlər, şəhidə necə hörmət edirlər, bundan da xəbərin yoxdur. Hər şeydən gözəl xəbərim var. Sağ olun, izləyicilər.